Yol kənarında satılan rəngli sular. Ta Sovet dönəmindən o rəngli sular həyatımızda nə məna daşıyırdı, necə əl çatmaz idi bizim üçün, stəkanda satırdılar, yadıma gəlir. Hətta sadəcə o su, bir də o doldurma dondurmalar var idi. Yadındadır. Onlardan ötürü istəyirdik bizi şəhərə aparsınlar. Vay, vay, vay. İndi hər yerdə var, maşallah. Hər addım başa. Amma deyirlər ki, onun da zərəri var. Yayda mağazaların qarşısında satılan rəngli şirələrə rast gəlirik. Onların mənşəyi haqda isə məlumatımız yoxdur. Onlar zərərlidir. Mənşəli bilmək, içkilər düzgün deyil. Hava isti olanda ciyərimiz yanır, məcbur şəkildə alıb içirik. Alıram, istifadə də edirəm. O, təbii deyil, qeyri-təbiidir. Sözü gedən içkilərin təbii olduğu fikrindən daşınmayan satıcılar isə həmən şirələrin gəliş yerlərini özləri də bilmir. Meyvə şirəsidir. Nə meyvə şirəsidir? Portağaldır, vişnədir, kividir. Haradan əldə edirsiniz bunları? Bu, Alman istehsalıdır, aparatlıdır. Oradakı məhlulu deyək də, iminli elə şeyə uyğundur da, aparatın özünə uyğundur. Biz də onu bir nəfər var, Türk, ondan alır. Oradan gəlir. Oradan gəlir, evet. Almanyadan gəlir. Qida mütəxəssisləri mənşəyə naməlum olan içkiləri istehlak etməməyə çağırır. Bu kimi içkilərin bir çox hallarda yol kənarında satılması və həmin içkilərin daha çox fiziki çirklənməyə məruz qalmasıdır ki, bunu istifadə edən insanlarda zamanla həzm problemlərinə gətirib çıxardır və eyni zamanda bağırsaq mikroflorası pozulur ki, bu da bir gündə özünü göstərməsə də zamanla immun sisteminin aşağı düşməsinə səbəb olur. Qatqı maddələri gələcəkdə onlarda obeziteyə, eyni zamanda da şəkərə gətirib çıxarda bilər. Təbii ki, yenə də heç bir halda çalışdıqları qədər, xüsusən inkişaf dövründə olan uşaqlar, xroniki xəstəliyi olan yaşlı insanlar bu kimi sulardan uzaq dursunlar. Mütəxəssis Məhsəti Hüseynova belə rəngli içkilərin eyni zamanda sinir sistemini də zədələdiyini vurğuluyor. Mərkəzi beyin sisteminin funksiyasını tamamən sıradan çıxardır ki, gələcəkdə bu da yaddaşsızlıq, eyni zamanda gün ərzində davamlı olaraq yorğun hiss etməyə gətirib çıxardır və gələcəkdə Alzheimer xəstəliyinə yoluxma riskini daha da artırır. Bu şirələri daha faydalı içkilərlə əvəzləməyimiz məsləhətdir. Uşaq meyvənin özünü, mövsüm meyvənin özünü yesələr daha faydalı olar. Eyni zamanda adi su içsələr daha faydalı olar. Bizim ənənəvi ayranımız var ki, çox gözəldir. Kefir də çox faydalı bir həm sərinləşdirici içkidir, həm faydalı içkidir. Bunlara daha çox üst tuta bilərlər. Məsələ ilə bağlı Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinə müraciət etsək də, bu şirələrin satışına nəzarət etmədiklərini bildirdilər. Yəni, aydın məsələdir ki, onlar təbii meyvə şirəsi deyillər. Və mən öz adıma deyirəm ki, mən nə bilim, nə az yaşlılara, nə böyüklərə tövsiyə etməzdim belə içkilərdən içməyi. Yəni, mən demirəm ki, onu içən adam o dəqiqə ağır xəstəliyə tutulacaq, amma faydalı deyil də. Xüsusən, nə məhluldur, haradan gətirilir, müxtəlif ölkələrdən idxal olunur da məhlullar. Siroplar filan. Nədir o vaxtı biz şey toz şəklində alırdıq. Yupi desəm reklam olur. Yupi, indi yupi yoxdur. Var idi də, suya tökürdüyü içirdi də, ondandır o. Ondan deyil, onun başqa formasıdır belə deyək. O hazır formada gəlir. Hə, yəni o məhlullar gətirilir. Ondan sonra yupini alıb içməyiniz daha məsləhətdir, belə başa düşürsünüz. Yupi uşaqlığımızın nostalji olduğunu elə 90-cı illərə getir, məncə yoxdur, nə bilim.